Salam əziz abituriyentlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizə bu videoda ixtisas seçiminin nə zaman başlandığı haqqında müəyyən məlumatlar verəcəyim. Videoya keçmədən öncə kanala abunə olub və eyni zamanda bu videonu digər insanlarla bölüşərək həm bu kanala, həm də digər insanlara böyük yardım etmiş olarsınız. Artıq bütün qruplar üzrə qəbul imtihanları yekunlaşıb. Son olaraq 10 avqustda 1 və 4-cü qruplar üzrə qəbul imtihanlarının nəticələri elan olundu. Abituriyentləri narahat edən əsas məsələ ixtisas seçimlərinə nə zaman start veriləcəyi ilə bağlıdır. Dövlət İmtihan Mərkəzi bildirir ki, ixtisas seçimlərinə avqustun sonlarında start veriləcək. Öncə ali təhsil müəssisələrinə, sonra isə kollecilərə seçim aparılacaq. Qeyd edim ki, ixtisas seçimi üçün Abituriyent jurnalının 4-cü nömrəsi yaxın günlərdə nəşr olunacaq.